Vaxtınız xeyir olsun. İki otağa düzəlmə şəxsi tikili. Evdə də nə görürsünüzsə, qiymətə daxil olan yerləşmədə Xırdalan şəhəri Av Parkın arxa tərəfində yerləşir. İki otağa düzəlmə cəmi 26 min manata təklif olundu. Bura isə yataq otağıdır. Kombin sistemi həkimdə çəkilib. Bir daha qeyd edim, cəmi 26 min manata əşyalı. Evin həyəti yoxdur, kredit şərtləri keçərli deyil. Əlavə nə suallarınız varsa zəng edə bilərsiniz. Bu qədər, təşəkkürlər.